In Beijing, pollution has become so bad that breathing the air in the city is dangerous. There are days when the sun is invisible because of the smog. On these days, children do not go to school and there is no construction work in the city. You can see people wearing masks in order not to breathe in the dangerous smog. Some people in Beijing have started buying bottled air from Canada in order not to breathe in the dirty air of the city. They pay about $28 for a bottle of fresh air. They say that the fresh bottled air helps them be active and do things like exercise, which they never do in dirty air. A study shows that over 80% of Chinese people breathe in dangerous air. In fact, about 4,000 people die from air pollution each day in China. According to researchers, breathing Beijing's air is like smoking a cigarette all day long. Unfortunately, this problem is not unique to China. Worldwide, more than 3 million people die each year from air pollution, according to a new study. This number could double by 2050 if we continue to pollute the air. So let's take care of the air so that we'll not need to buy bottled fresh air one day like people in Beijing. Bu videoda sizə özümün hazırladığı buraxılış ə, tipli sınaq imtahanını izah edəcəm. Dinləməyə qulaq asdıq, gəlin isə keçək ə, onun cavablarına və ə, test izahlarına keçməzdən əvvəl deyim ki, kanala abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın. Və bilirsiniz ki, artıq 1 ay yarım qalıb, bəlkə də 1 ay yarımından az bir zaman qalıb bizim ə, imtahanımıza. Ona görə çoxlu testlər işlətməyin zamanıdır. Videolarımızı izləyin, izahlara qulaq asın, dinləmələrinə qulaq asın və testlərə diqqətlə yanaşın, diqqətli yanaşın ki, daha effektiv olsun nəticəniz. Gəlin ə, suallara baxaq. 1-ci doğru cavab olacaq C variantı. Air pollution in Beijing hava çirklənməsindən danışılırdı. 2-ci doğru cavabımız olacaq 2, bir də 3. 1-də sadəcə ə, 8% of Beijing people, you Chinese people qeyd etmişdi. 3-də how does bottled air help people? Doğru cavab 3-də E variantı olacaq. 4-də olacaq not to breathe in not to Mhm. Uh -huh, breathe in polluted air, çirkli havada nəfəs almamaq üçün doğru cavabımız olacaq. 5-də olacaq if we continue to pollute air, havanı çirkləndirməyə davam etsək bu cür olacaq. Və daha sonra 6-cı testdə isə stadini xarakterizə edən sifət olacaq new, new, yəni yeni. Bu oldu bizim dinləməmizin ə, demək cavabları. İndi isə gəlin dil qaydalarına aid suallara baxaq. 7-ci tapşırıqda tə make up sentence-dir. Cümlə qurmaqdır. Demək, cümləni təbii ki, nə ilə başlayacağıq? 4-lə başlayacağıq. It isdir. Və it isdən sonra çox zaman sifət gəlir. Bu bir quruluşdur. It is necessary və sifətdən sonra da to'lu fel gəlir, yəni to infinitive gəlir, məsəl gəlir. Ona görə olacaq 4, 2, 3, 1, 5, 6 A variantı. It is necessary to recycle waste after using əm demə ə, ə tool istifadə etdikdən sonra tullantını yenidən emal etmək vacibdir. 8-ci testə baxaq. 8-ci testimizdə demək zamandır və onu qeyd edəcəm ki, bu bu sınağı keçən ilki, yəni 2023-cü ildə olan Buraxılış imtahanına uyğun hazırlamışam, hansı ki orada da bu tipli suallar vardı. Ona görə inanıram ki bu sizə faydalı olacaq. Demək zamandır. Baxırıq ki if var. If-in sağ tərəfi bilirik ki virtual olmaz. Ona görə A-nı, D-ni, E-ni çıxırıq, qalır BC. Artıq BC arasında tərcüməyə baxmalıyıq. Deyir ki: If a raw will miss the plane if he leaves home late. Doğru cavab olacaq B variantı. Ralph deyir, əgər evdən geç çıxsa, təyyarəni ötürəcək. Ona görə B doğru cavabdır. 9-cu testdə idle sözünün sinonimi nədir? Idle tənbəldir, sinonimi təbii ki, lazy-dir. Hard working çalışqandır, tedyəs gərgindir, calm ə, demək sakitdir, note isə dəcəldir. Daha sonra 10-cu testimizə baxırıq. 10-cu testdə passive voicedir. Passive voicedə nəyinidir? 1-ci tamamlığı tapırıq. Feildən sonra gələn birləşmə tamamlıqdır. E bodlov water. -dir. Ona görə A B səhvdir. Daha sonra D səhvdir. Cümləmiz başlayacaq E bodlov water-n. Daha sonra to be verməli. Məsələn, A variantında to be yoxdur, çıxırıq. Bu od da keçmiş zamanda olduğuna görə to be-ni keçmiş zamanda verməliyik. Was E variantı. E 14 11-ci testimizə baxırıq. 11-ci testimizdə, demək, nə olacaq? Sifətli sifətin dərəcələridir. Boşluqdan sonra isim gəlibsə, indi sifətin dərəcələrini işləyərkən nəyə diqqət edirsiniz? Boşluqdan sonra isim gəlibsə, mütləq şəkildə artikl verməliyi o da olacaq D variantı. Daha sonra ə 12-ci testə baxırıq. Ali recommended me. Mürəkkəb tamamlıqdır. Bu recommend-la təbii ki, to'lu məsdər istəyir bizdən. O da olacaq C variantı. Daha sonra 13-cü testə baxırıq. Düzgün sual cümləsidir. Interrogative sentence-də sual cümləsində nə gəlir? Sual sözü, köməkçi fel, mübtəda, xəbər. Sadəcə burada s olmaz. Does verəndə s düşür. Çıxdı. A getdi. B variantı, sual sözü, köməkçi fel yoxdur. B də çıxdı. Ümumiyyətlə sual sözlərindən sonra heç vaxt birbaşa əvəzlik və ya da z artikl, artikl falan gəlməz. C-yə baxırıq. Sual sözü, köməkçi fel, mübtədamız yoxdur. Burada prefers də həm də s var. Does olmaz. D-yə baxırıq. Sual sözü, köməkçi fel yoxdur. Ona görə də doğru cavab olacaq E variantı. Burada does he olmalı idi D-də. 14-cü testə baxırıq, cümlə tamamlamadır. As gördük, the boss ask, demək sual formasında verməməli. Məsələn, 3-də was keçib önə səhvdir. 1-də də ki, did keçib mötədadan önə səhvdir. Demək, doğru cavab olacaq 2, 1-də 4 E variantı. Daha sonra 15-ci testə baxırıq, bağlayıcıdır. Avtomatik also, but, zonu çıxırıq. Çünki bir variantda zo, so, also, but varsa, bu üçü də eyni mənanı bildirir, ziddiyyət bildirir və ona görə üçünü də eynində verə bilmərik. Qalır C y. və burada tərcüməyə baxırıq. Əgər hava sərinidirsə, pəncəyi götür cavab olacaq E variantı. 16-cı testə baxırıq. 16-cı testdə modal feldir. Baxırıq ki, boşluqdan sonra to gəlməyib. To gəlmənsə 1 çıxdı, out çıxdı. Qaldı orada 2, 3, 4. Və baxırıq ki, 3-nə 4 bir qrupdur çünki ikisi təsdiqdir, mustn isə inkardır. Bu deməkdir ki, biz mustn-ı təkcə baxırıq 2 olan variant var, yoxdur. Ona görə 3, 4-dür, A variant. Gəlin tərcüməyə baxaq. Sən soluğun görsənsə, sən tez yatmalısan ona görə cavab olacaq 3 4. 17-yə baxırıq, əvəzlikdir. Wonders xəbərimiz s qəbul edib. Xəbər s qəbul edibsə, a ilə vi olmaz, hişi ola bilər. Daha sonra ikinci şəxfə baxırıq. Building təkdədir. Təkdədirsə zis ilə zol olmaz. Doğru cavab olacaq b variantı. 18-ci testə baxırıq. Gunay wasn't at the party. Cümləmiz inkar cümləsidir. İnkar cümləsidirsə Bu zaman ə, demək, sonu çıxırıq, çunu çıxırıq. Çünki so ilə çunu biz təsdiq cümlələrinə cavab vermək üçün istədirik. Qaldı A, C və cümlədə vozla düzəlibsə inkarı, voz ilə də cavab verməli. Ona görə doğru cavab C olacaq. Əgər izlə düzəlsəydi, izlə cavab verəcəydik. İndi isə 19-cu testimizə baxırıq. 19-cu testdə bizdən compound noun istir, yəni mürəccəb isimlər friendship ship burada şəkilçidir dostluqdur, düzəltmədir. Warship amma burdakı ship cəmi mənasını bildirir. Demək 3 dənə sözdə sizə 3 söz düşür sizə. Battleship, warship, bir də spaceship. Baxın yazıram. Spaceship Battleship Spaceship, battleship. Bir də warship. Bu 3 sözün sonunda Ship olsa da bu üç söz mürəkkəb isim sayılır. Mürəkkəb isim sayıldığına görə də, mürəkkəb isim sayıldığına görə də biz burada warshipi götürürük. Yəni space ship kosmik gəmi, battle ship-nə də warship isə ə, döyüş gəmsi sayılır. Ona görə warshipi götürüb friendship-a düzəltmədi. German sərtdir, German sadədir. Tərkibində mən olan sözlər mürəkkəb sayılır, amma German, Norman, Human bunlar sadədir. Postman burada təbii ki, mürəkkəbdir. Bir də bəsrum van notal. Deməli, tərkibində rum varsa, ikinci tərəfi runddusa, birinki mürəkkəbdir. Maşrumdan başqa maşrum göbələk deməkdir. Ona görə cavabımız olacaq 2 4 6 B variantı. İndi isə 20-ci testə baxırıq. 20-ci testimiz, demək, söz önüdür. Friday həftənin gününün qarşısında bilirik ki, onu işlənir. İkinci tərəfdə next-dir, last-dır, this-dir. Bunlar olanda, evr olanda heç bir sözün işləmir. Next-dən, last-dan, zist-dən və evridən sonra zaman bildirən sözlər gəlibsə, heç bir söz işlənmir. Ona görə 10 bir də boşluq olacaq C variantı. 21-ci testə baxırıq. Nida cümləsində avtomatik A-nı çıxırıq, çünki vot-dan sonra z artiklı gəlməz. Və nida cümləsini hər zaman sonundan başlayırıq. Xəbəri tapdıq is. Mübtədanı tapdıq it itə qədər əgər ha ilə başlayıbsa isim olmamalıdır. Ona görə b səhvdir. İndi c-yə baxaq. Xəbəri tapdıq iz. Mütədaəni tapdıq it. İtə qədər isim gəlməlidir. Baxıram ki, gəlib. Düzdürmü? Gəlib, amma films cəmdə olduğuna görə e artikl olmaz. Ona görə c də səhvdir. Həm də iz təkdə də axı onun burada s də olmaz. D variantına baxıram. D variantına yenə iz xəbərdir, it mütədaədir. İtə qədər isim gəlməlidir, gəlib, təbii ki. Gəldiyinə görə də və filmdə sayla bilən tək isim oldu, artikl da verilib. Demək cavabınız elə deyil. E niyə səhvdir? Çünki ha ilə başlayan nida cümlələrinin demək mübtədasında e yox, z artiklı olmalıdır. Ona görə cavab d olacaq. Daha sonra 22-ci testə baxırıq, 22-ci testə. Zanov varsa wireless üstünlük dərəcəsindədir. Də z veririk və y çürəsində qarısında bilirik ki, z artıq işlənir. Z Z 22A olacaq. İndi isə gəlin mətnə baxaq. Sizin üçün gözəl bir mətn hazırlamışam. Yəni sırf buraxılış tipli bir mətndir. Gəlin mətnə baxaq. Read the text and answer the questions 23 to 30. Demə, mətni oxuyuruq və 23-dən 30-a qədər mətnə nə edirik, işləyirik. What is the passage mainly about? Mətn nə haqqındadır? Mətn nə haqqındadır deyəndə biz elə bir variant seçməliyik ki, biz seçdiyimiz variant bütün abzaslarda olsun. Gəlin ayə baxaq. The film Cold Napoleon. Aha, filmdən söhbət gedir. Baxıram, üç abzasın üçünə də film harda harda işlənir. Ancaq 3-cü abzas abzasda film haqqında söhbət gedir. Baxın, Movie Napoleon bu 3-də gedir. Ona görə burada demək A səhifdə götürə bilmərik. Bir variantına baxıram. An iconic hat belonged to Napoleon. Hat papaq. Papaq baxıram ki, 1-ci abzasda gedib, papaqdan söhbət gedib. Bir də baxım 3-cü abzasda. 1-ci abzasda papaq yoxdur. Ona görə B də səhvdir. C-ni saxlayıram. D-də nə deyir? The historical figures in the wood. Söhbət kimdən gedir? Bir dənə Napoleon'dan gedir, bir nəfərdən. 1-ci cümlədən də baxıram ki, Vanov deyir one of biri. Amma burada fiqurlar dünyadakı tarixi fiqurlar. Demək ki, Napoleondan başqalarını da da çəkilib, xeyr, çəkilmir. Ona görə də səhvdir. Niyə variantında auksiyonda, auksiyonda, aksiyonda adı. Demək, bir dəfə çəkilib, o da üçüncü abzasdadır. Ona görə doğru cavabımız olacaq ki, the general who ruled France. Fransa'nı idarə edən general hansı ki, birinci abzasda qeyd olunur ki, general olub Daha sonra 24-cü testə baxırıq. Doğru cavabı istəyir bizdən. Burda bir e, səhv var ki, burda died e, died yox, olmalıdır was born. Burda was born olmalıdır, məxəllik səhv gedib. Demək, e, hansı doğrudur? Doğru. Baxaq. "The movie Evac Napoleon is directed by Joko Fonex." Baxaq görək. Napoleon filmi harda 3-cü abzasdandır. Uh, directed by Jerkin Fox mətərfindən çəkilib. Burada nə yazılıb? It's directed by Ridley Scott. Demək bir səhvdir. Biri çıxdıq. Bir olan variantları çıxdıq. C-də getdi. İkinciyə baxaq. Z hat uh, was salt comes from the beginning of the 19th century. 19-cu əsra aiddir. Bəli, 19-cu baxın. Uh, i̇kinci abzasda it expert says it dates back to the early 1800s. 18-ci illərə dayanır. Yəni papaq Düzdür mə? Papaq 19-cu əsir. O 1800-cü il, 19-cu əsirdir. 2 doğrudur. Daha sonra 3-ə baxırıq. Sauzon's artist 3 də doğrudur. Have painted Napoleon with his hat. Yəni millərlə ə, rəssamlar onun papaqlı rəsm əsərini düzəldib. Baxın, 2-ci abzasın sonuncu cümləsi. 3 də doğrudur. 5-ə baxırıq. Napoleon Bonaparte became the French Emperor in 1805. Baxın, 1815 də baxın yazılıb came to an end sona gəlib. Əslində onun hakimiyyəti bitib. Demə 5 səhfdir. Burada olmalıdı 2 3 4. Sadəcə burada diedin yerinə wasbun olmalıdı. 1770-ci ildən olub. Hardan bilirəm? 1770-dan olub. Birinci abzasın sonunda deyir ki, o 6 il sonra 1821-ci də 51 yaşında vəfat edib orada. Yəni o, o, Helenadasında 1821-də vəfat edib, 51 yaşında vəfat edibsə, bu deməkdir ki, 70-ci ildə də anadan olub. Cavab olacaq E variantı 2 3 4. Daha sonra gəldi, çıxdı 25-ə. Film name Napoleon. Napoleon adlı film. Gəlin baxaq. Neçənci abzasdaydı? 3-cü abzasdaydı. Gəlin bunun rəngini dəyişək. Başqa bir rəngə, yaşıl eləyək. Aha. 3-cü abzasdaydı. Is staged by Ridley Scott. Redisco tərəfinə, Redisco tərəfindən start eləmiyib, direct edib. Ona görə bir az səhvdir. Is a battle of Waterloo where he was defeated. Məğlub edildiyi uh, Waterloo müharibəsi haqqındadır. Heç 3-cü abzasda filmə yanaşı Waterloo sözü varmı? Yoxdur, çıxdıq. Expresses only onun sözü var demiş isə səhvdir, çıxdıq. Displays Napoleon's 120 hats. 120 papağını nümayiş edir. Heç bu film olan abzasda papaqdan və ya hətta 120 rəqəbindən söhbət gedirmi? Xeyr, getmir. Ona görə doğru cavab olacaq E variantı. Is the production of Hollywood hansıçı qeyd olunub ki, is the is the release of a new Hollywood movie. Daha sonra 26-cı testə baxırıq. What is the film Napoleon about? Napoleon filmi nə haqqındadır? Baxaq görək nə haqqındadır. Haqqında olan sözü tapırıq. Movie about his rise to power, Haşmiyətə gəliş haqqında and his relationship with Empress Josephine. Və deməli baxaq ə, burada onun onun münasibəti Imperator Josephine, o da imperator qadın imperator sayılır imperator Jozefinlə olan münasibəti haqqındadır. Deməli, doğru cavab burada olacaq e, B variantı. A niyə səhvdir? Auction sözü xeyr, o auksiya haqqında deyil. E, Napoleon Papa haqqında da deyil. C-ni çıxdıq. D-də yazılıb ki, Empress cəmdə digər imperator qadınlarla münasibətinə. Xeyr, bir qadınla, Jozefinlə olan münasibəti. Yeri də rəssamlar, heç burada rəssam söhbəti yoxdur. İndi isə gəldik çıxdıq 27-ci testdə. 27-ci testdə biz cümləni tamamlamalıyıq və öz sözlərimizlə yazmalıyıq, strukturu dəyişmək. Gəlin birinci cümləni tapaq. One island named Saint Helena. Müqəddəs Helena adasında. Baxaq görək, Müqəddəs Helena adası haqqında harda məlumat verilib. <laughs> Gən bunu da rəngini dəyişək, başqa bir rəng eləyək. Pink olsun, maraqlı olsun. Aha. Baxaq görək ə tapıram on island Name Saint Helena tapdım. Aha. Island Saint Helena. Remote island Saint Helena. Demək, Müqəddəs Helena adlı bir adada. İndi gəlin cümləyə baxaq. He was sent o göndərildi to live on a remote island in the South Atlantic Ocean called Saint Helena. He died there 6 years later. Burada bir neçə seçənəy var. Məsələn, 1 yazaram necə tamamlayaram. Ni nebu göndərlib də he was sent. Orda yaşamaya göndərilib. Yazarıq ki, bax cümlə məçhun növdədir. Mən onu məlum növə çevirərəm. They indi bilmirik də kim onlar. Düzdürmü? They sent kimi göndərilibl Napolyonu. Napolyonu da yaza bilərik, him də yaza bilərik. Yazaq he is he they sent Napoleon to live to live to live bucur yaza bilərik düzdür və ya xodda bucur yaza bilərik z made him stay stay onlar onu orada qalmağa məcbur etdi bucurda yaza bilərik və ya xodda ki he was made to leave orada yaşamağa məcbur edildi Bu cür də yaza bilərsiniz, strukturunu dəyişirsiniz. Yəni digər izahlarda da qeyd etmişəm ki, struktur dəyişmək deməyəndə cümlə məlumdansa məçulə çeviririk, məçuldansa məlumə çeviririk və bir söz əlavə etməli və ya da bir sözü də dəyişməli. Məsələn, burada The sent Napoleon to live. Burada living yerinə stayed də verə bilərsiniz. Aha. 28-ci testdə What is this week's records breaking hat like? Də rekord quran ki bu həftənə rekord quran papağı necədir, nəyə bənzəyir? Baxaq. This week's record breaking cat is made of felt and has the red, white, blue colors of the French French flag on it. Deməli deyir ki, keçədən hazırlanıb, felt keçədi materialdır. Keçədən hazırlanıb və üzərində Fransa bayrağı bayrağının rəngləri, yəni qırmızı, ağ və mavi rənglər var. Necə yaza bilər? Deyə bilər ki, Zehhat papaq. İndi bax orada. Orda nə qeyd olunub? Zehhat is made of felt yazılıb, düzdürmü? Gəlin şey yazaq. Aha. Is made of felt yazılıb, düzdür. Biz onu məcnun övdədə. Biz onu dəyişib onu patchable toy ilə yaza bilərikmi? Felisifət 2 ilə yaza bilərikmi qısaldıb? Yəni tobini atırıq. Baxın. Burda the, the hat is made of felt. Burda tubini ataq, atdıq. Yazaram ki, the hat. Burda niye e yazıldı? Aha. The hat made of felt, yəni keçədən hazırlanmış papaq. Nə oxşuyur? Looks, bucbur yaza bilərəm mən. Looks like French, the French flag. Yaza bilərik looks like the french flag. Fransa'nın bayrağına bənzəyir. Və yaxud da ki bir belə yazarıq, 2 başqa bir rəngdə yazaq. Yazaram ki yenə eyni qaydada. Zahət made of felt has colors, rəngləri var as colors hansike which are blue daha sonra nə gəlir sırayla indi silindi aha nəsa qarışıqlıq oldu which are blue sırayla gedirik düzdürmü e, right daha dursun aha which are red white bir də buluq. Hansı ki qırmızı, ağ və mavi rəngləri var. Made of felt. Belə. Və sonra 29-cu testdə to be the property of part of something, Nəy nəyəsə məxsus olmaq. Paraqraf 2-dədir. Belong to deməkdir, məxsus olmaq. Gəlin baxaq. Belong to məxsus olmaq. Bu də mətndə də çox istifadə olunur far sözünün bizdən paraqraf 1-də sinonimi istir, o da remote olacaq. Remote, məsələn, pulça, televizorun pultuna falan biz deyirik remote control, yəni uzaqdan idarə etmə. Remote-un mənası idarə etmə, uzaq deməkdir. Bu qədər əzizlərim, e, kanala abunə olmağı unutmayın. Daha sonra sizə faydalı olsaq bəyənməyə, şərh yazmağı unutmayın. Daha çox videolar izləmək istəyirsinizsə, buraxılış tipli videolar e, kanalda bildirişləri aktiv edin ki, videolar yükləndikcə xəbəriniz olsun və videomuzu izləyəsiniz. Bu qədər, uğurlar hər kəsə. Hələlik